Ben aşağıdaki azap vatan şu kırındaşlarımız ne? Bir gün unutub qaldım yox. Mən bu ay çıxıbdı 5 ay yəqin. Özəm şunda ağırıb getdi. Mən bunlara sözləməyətdim normalda. Lakin şuna qalsam ulan bir gün unutub qanmı deyib ulan yatqan siman şu qızımla evdə yüngül şək qarvadlar yatqan vaxtımda ulanın simodu yitib əzop çəkib e, məngəli xuduma sözləyətqanday iksa özü rahat yelsa yetibədsən biz unutub qaldıq mı dəvət qanday. Mə bir çay içib tamaq yeyətqan vaxtımda Ulanım bu mənga e, sən normal yaşaya və desə biz unutub getdik də belə ki hər qıdım məndən söhbət qıvatkandak Hə, e, ikinci və yedincili, üçüncü ayın 1-ci günü shu qo'limizna bagan bir qog'az bagana soqchi shopirniki telefon urishimiz kerak ka unga telefon qulib shu soqi shopir olb badi butog'ni ustiga qurilgan bir to'rt qavatlik bino ekan bu shuyga kelgandan keyin biz shu mashinadan tushib man qarasam bu чоң qo'rovni qo'ro undoq tomchi ua kan undan keyin ustilari mundoq tokliq sim bilan qattiq qo'rshalgan qo'rovni ichida soqchi arbila shund ko'pga qoa bular shu o'rinish bo'lgandan keyin meni taklif qildi man shua kirdim o'ng tarafda sinib so'l tarafda kamir og'oshga ih uch og'ochga man so'l tarafda shal qardim qarsam e, bu kamirlarni ichi derazalarni bundaqa de oyatogan qop qorong'uqa ya quruq sioti e, bularmiz chiqib bo'lib, bo'ibg oxiridagi o'ninchi kamerda 7 ayol kishi chiqdi 7 ayolning e, 3i chongroq ayolki 70 yoshlar atrofida qolgan 4i yoshlar yoshlareka Ən əndə ki, əşü, onda da ləqə, ədiyal və ki, nəpiz qonu ədiyal jıqqılıq kəndən. Mən qarabla, bula smut yətədikən, dəb jürgüm şunla özəm. Kaydeden titrep şundan bir ciddileşip gittim, lakin şu nakusum üzerimde zor gibi sip sınıp kırdım ders ötüşge. Alık ders ötüşler yanda, ben o sözler vasıtam kendi otağa alık yet ayalık şey toktuma cıglap mı şu ilk cıglak it vardı ha. Onun karab bir yaram oldu, üzerimde asıl bir veyime korkunuş vardı. bir gecem geplerim şunda titrep bir çıktı bu dini zat ölüm alanı mı? Bir kas birini kütel mi demesin? Bir sanglak e, karısınız avaz çıkaramaydı bula. Lakin aşu muş şasakallardan aş yaşları e, ekvat kandı körüp ben e, özümü pek tutamay. Doske karı aldım, doske karı bilip ben dedik dos ki doske kat yazgan bu. E, Bugün biz mavo devlet tildi undankeyin haligi dars sadi qiladimi normaldaali bularniki ismini chaqomaydi ism so'rashga bo'lmaydi cheklangan